Salam aleykum. Hər vaxtınız xeyirli, uğurlu olsun, əziz izləyicilərim. Kanalıma xoş gəldiniz. Mən bugün sizinlə dini mövzuda paylaşım etmək istədim. Çünki bəzi xanımlar rəy bölməsində yazırlar ki, sizin əvvəlki paylaşımlarınızı izləyirik, dindar biri olduğunuzu görürük, elə dini mövzularla bağlı da paylaşımlar edin. Çünki mən əvvəlki paylaşımlarımda hicablarımın düzənini, dini kitablarımı, bu kimi şeylər göstərmişəm. Xanımlar dindar olduğumu biliblər və məndən dini mövzularla bağlı paylaşımlar istəyirlər. Mən də düşündüm ki, niyə də yox. Yəni, bilgim olan sahədir. Bu sahədə təhsil almışam. Elə bildiklərimi sizinlə də bölüşüm. Xanımlar, bu mənim kitab rəfimdir. Quranlarımı, dini kitablarımı yığdığım rəfdir, həm də kompüter stolumdur. İndi burada təmizlik edirəm. Rəfləri elə təmizləyib silə-silə kitablarımı yerinə yığa-yığa sizinlə də söhbətləşək. Bugün tövbə və istiğfar mövzusunda danışmaq istəyirəm. Əslində, ayrı-ayrı mövzulardır, ancaq belə də baxanda yaxın mənalı mövzulardır. Çünki tövbə sözü ərəb dilindən tərcümədə qayıtmaq, dönmək deməkdir. Yəni, günahlardan dönmək, qayıtmaq deməkdir. İstiğfar sözünün mənası isə günahkar insanın Allahdan bağışlanmaq diləməsidir. Yəni, tövbə edib günahdan dönən insan Allahdan bağışlanmaq istəyir də. Ona görə də mən elə bu iki mövzu haqqında birlikdə söhbət etmək istədim. Xanımlar, insan üçün üç hal nəzərdə tutulur. Bu günü, keçmişi, bu günü və gələcəyi. Yəni, dünəni, bu günü və sabahı. Dünən artıq yəni, keçib getmişdir. Yəni, heç bir şansımız yoxdur. Dünən üçün hansısa bir səhvimizi yəni, düzəltməyə. Sabahımız bəlli deyil. Həyat bizə nə sürprizlər hazırlayacağını bilmirik. Ona görə də hər şeyə bu gündən başlamaq lazımdır. Elə bu gündən, bu saatdan başlamaq lazımdır. Yəni, çalışaq, günahlarımızı tərk edək. Yəni, bilərək, bilməyərək insanlıq halidir, hər addımda səhvlər edirik. Biz günah səhv deyəndə ilk insanın ağlına zina, oğurluq, şərəf və s. bu kimi şeylər gəlir, ancaq onlardan daha ağır günahlar da var. Kimsə haqqına girmək, haqqı valideyn olmaq və s. Ona görə də çalışaq günahlarımızı tərk edək. Əli Əleyhisselamdan soruşurlar ki, mümin üçün ən gözəl gün hansı gündür? Əli Əleyhisselam cavab verir ki, müminin günah etmədiyi hər gün onun üçün bayramdır. Yəni, günahın edilməməsinin məqamı, dərəcəsi bu qədər yüksəkdir. Allah Taala buyurur ki, siz kəbirə günahlarınızı tərk edin, mən sizin səğirə günahlarınızı aff edəcəm. Yəni, böyük günahları tərk edin, mən sizin kiçik günahlarınızı aff edəcəm. Ancaq bizlər Allahın rəhmətinə sığınıb kiçik günahlarımızı davam etdirməyək. Yəni, unutmayaq ki, kiçik günahlar da üst-üstə yığılıb böyük günah əmələ yatırır. Ancaq Allah Taala o qədər rəhimlidir ki, deyir ki, yetər ki, siz mənə tərəf gəlin, tövbə edin, günahlardan dönün. Mən deyir, tövbə edib günahlardan dönən insandan qiyamət günü sorğu-sual etməyə həya edərəm. Yəni, tövbənin dəyəri bu qədər yüksəkdir. Ona görə də insanlıq halidə günahlar edirik, səhvlər edirik, hatalar edirik, gəlin tövbə edək xanımlar. Əli Əleyhisselam buyurur ki, bu dünya bir tarladır. İnsanlar isə o tarlada çalışan əkincilərdir. Necə ki, əkincilər yayda işləyib, qış üçün özlərini azuqə yığırlar, biz də bu dünyada çalışaq, axirətimiz üçün gözəl azuqələr yığaq. Bu dünyada bizim üçün bir keçid mərhələsidir. Axirətə getmək üçün bir keçid mərhələsidir, bir imtihan yeridir. Ona görə də elə çalışaq ki, axirət həyatımıza gözəl əməllərimiz aparaq. Çünki biz bu dünyadan köçəndə əməllərimizdən başqa heç bir şey aparmayacağıq.
İlk öncə ətrafımızdan başlayaq. Ətrafımızda yaxşı insanlarla dostluq edək. Çalışaq ki, ətrafımızda olan dost, tanış, yəni Allahı bizə xatırladan insanlar olsun. Əgər ətrafımız yaxşı olmasa, yəni bu bizim üçün çətin olar. Ətraf mühitin insana təsiri, istər müsbət, istər mənfi mənada təsiri danılmazdır. Alimlər sübut edirlər ki, insanın şəxsiyyət kimi formalaşmasında bir çox amillər rol oynayır, ancaq ən əsas 3 amil rol oynayır ki, bunlardan birincisi əsil nəcabətdir, ikincisi təlim-tərbiyədir, üçüncüsü ətraf mühitin təsiridir. Ola bilsin ki, əsil nəcabət hər şey yerindədir, valideynin təlim-tərbiyəsi öz yerindədir, ancaq uşaq elə bir mühitə düşür ki, həmin mühitin pislikləri ona mənfi təsirini göstərir və həmin insan, gənc yolunu azır. Demək ki, mühitin təsiri mütləqdir. Ona görə də biz ətrafımızda yaxşı insanların olmasına çalışaq, pis insanlardan uzaq gəzək, imanımızı artıraq, Allah bizim imanımızı kamil etsin, imanımızı artırsın, Allah nəzərini bir an üzərimizdən çəkməsin. Peyğəmbər Səlavatullah həmişə ağlayaraq Allaha dua edərdi ki, nəzərini üzərimizdən çəkmə. Sahabələr soruşurlar ki, ya Peyğəmbər, sən nədən ağlayırsan, sən ki, günahsızsan. Peyğəmbər Səlavatullah buyurur ki, əgər Allah Taala bir an olsun nəzərini mənim üzərimdən çəksə, mən belə azğınlıqlarda qərq olaram. Ona görə də dualarımızda hər zaman edək ki, ey aləmlərin Rəbbi, ey rəhimlərin rəhimlisi, nəzərini üzərimizdən çəkmə. Yəni belə xanımlar, fikirlərinizi rəy bölməsində yazın, bəyəndiniz, bəyənmədiniz, nə suallarınız var verin. Mən də təbii ki, bildiyim qədərincə, bildiyim çərçivədə sizi cavablayacağım suallarınızı, təbii ki, oxuduğum illərə, təhsil aldığım, din təhsil aldığım kitablara istinadən sizin suallarınızı cavablandıracağım. Əgər suallarınız çox olarsa, yəni sual-cavab videosu çəkərəm. Ola bilsin ki, sizin suallarınızı uyğun mövzular qoyaram, həmin mövzularda sizə danışaram. Yəni, bu qədər. Mən istəyirəm ki, dini mövzuda da yəni, paylaşım edeyim. Dinimiz gözəldir, dinimizdən uzaqlaşmayaq. Yəni, hər şey gözəldir. Bu həyatda hər şey gözəldir. Yaşayırıqsa, hər şeydən istifadə etməliyik, yeməliyik, gəzməliyik. Ancaq ki, dinimizi də unutmamalıyıq, dinimizi də yada salmalıyıq. Belə xanımlar, bilmirəm, nə suallarınız olsa verin. Mən də, yəni, sevərək sizin suallarınızı cavablayaram. Tövbə mövzusundan danışmışkən, yəni, tövbəni çox insanlar deyirlər ki, elə ölənə qədər tövbə edə bilərsən. Yəni, əslində bu mövzular dərin mövzulardır. Yəni, rahat zaman lazımdır bu mövzularda söhbət etməyə. Əslində elə deyil. Tövbə nə qədər gənc ikən tövbə edərsənsə, bir o qədər dəyərlidir, bir o qədər qəbul olunur Allah tərəfindən. Niyə gənc ikən? Çünki insan gənc olduğu zaman, cavan olduğu zaman, yəni istər sağlamlıq cəhətdən, istər hər bir cəhətdən, insan günaha meyillidir, yəni günah edə bilər, gücü çatır bu günah etməyə. Ancaq o günahı etmir. Allaha görə o günahdan dönürsə, həmin tövbə qəbuldur. Yoxsa ki, bəzi insanlar deyir ki, oğlumu evləndirim, qızımı ərə verim, evimi alım, sonra namaz qılacam, sonra başımı bağlayacam, Quran oxuyacam. Yox, belə bir şey yoxdur. Elə qızını evləndirməmişkən, oğlunu evləndirməmişkən, elə evin yoxkən, sən Allaha yönəl, tövbə elə. Yəni, tövbə o zaman dəyərlidir, tövbə o zaman qəbul olunur. Yoxsa ki, mən hər işi görüm, hər günahı edim, sonra yaşlaşıram, heç günah etməyə taqətim də yoxdur, gücüm də yoxdur, həvəsim də yoxdur, həmin zaman edilən tövbələr qəbul olunmur. Ona görə də nə qədər gec deyil, elə bu gündən başlayaq, günahlarımıza tövbə edək, Allahımıza yönələk, şükür hamımız Allahı tanıyırıq, amma daha dərindən dinimizə yönələk, dinimizin hökmlərinə əməl edək. Allah bizə kömək olsun, Allahın nəzəri hər zaman üzərimizdə olsun, Allah hamımızın kömək olsun.
Allah doğru yolda olan insanların ardınca bizi aparsın. Bu qədər xanımlar. Bugünlük bu qədər. Gələn videolarda görüşənə dək. Sağ olun. Allah amanında qalın.